kende bakanıyor. Bizim ne icra numayendeliğimiz, ne de belediyemiz bizim kende bakmır kardeş. Başıma dönüm sana. Bu kabak da size demiştim ben. Bakmırlar mellim. Kanalımıza müraciət edən Göyçay rayonu Çərəkə kəndinin bir qrup sakinləri bildirirlər ki, kəndin bələdiyyə sədri Mehman Məcudov onların problemləri ilə maraqlanmır və sakinlər onun kənddə belə görmədiklərini və əhaliyə xidmət etmədiyini deyirlər. Elə Göyçay rayonu icra hakimiyyətinin kənddə keçirdiyi səyyar görüş zamanı isə vətəndaşlar bələdiyyə sədrinin hərəkətsizliyindən giləyləniblər. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Bizim ne icra numayendeliğimiz, ne de belediyemiz bizim kende bakmır kardeş. Başıma dönüm sana. Bu kabak da size demiştim ben. Bakmırlar mellim. Arkamız vəziyyətdə, yolumuz pis vəziyyətdə. Ondan sonra ne bileyim ben, çıxılmaz vəziyyətdə kalmışım mellim. Allah haklı. Olmaz iyi belə. Olmaz kardeş. İki kendi ayırmak olmaz iyi. İki kendi ayırmak olmaz mellim. Bak biz bunu görebiliyoruz burada. Bugün ben onu çerkete diyorum bu diye. Niye diyorum bu diye? Ben bütün rayonlar, rayon erasında ancak uçlar çerkete gidiyorum. Az ki... Ben belediyenin hele meli bir işleri bağıştım. Ondan sonra yeni hafta biz gidelim o tarafta Hazal kende, Hazal Beyliğe. Diğer yerde mesela... Kenan Ceyhan Mellim arada gelir. He. Yokluyor. Bu belediyeni ben hiç görmürüm iyi bu çatta. Görmürüm iyi mellim. Vallahi görmürüm. Buyurun. Bir şey olur. Elmenalı geç olansa burada seyyar kabul geçir. Cama kütle var. Buna gülüş yer değil ya da... Görmürüm. Medeniyete değil. Görmürüm. Görmüşsen geç görsün de ama sen rüzva değil. Yürüt doldu demirim ki ben. Cama at geçir aç ki görürsün. Başlıyor.